Bugün Azərbaycanda əhalidən gələn sosial çağırışlar sırasında ən çox dilə gətirilən və ən çox müzakirə olunan uşaq pulu məsələsidir. Hökumətdən hələ ki məsələ ilə bağlı müsbət reaksiya verilməsə də, ekspertlər uşaq pulunun verilməsini vacib hesab edirlər. Qeyd edək ki, Azərbaycanda uşaq pulu Sovet dövründən itibarən 2006-cı ilədək verilib. Həmin ildən sonra məbləğ çox az olduğundan uşaq pulunun verilməsi dayandırılıb. Bundan sonra hökumət ünvanlı sosial yardım sisteminə keçib. Ancaq ümumi ictimai reyonu göstərir ki, əhali uşaq pulunun verilməsinin tərəfdarıdır. İqtisadçı ekspert Rəşad Həsənov hazırda dövlət büdcəsinin uşaq pulunun verilməsi üçün imkanlara malik olduğunu bildirir. Birmənalı şəkildə mən dəstək edirəm ki, uşaq pulu Azərbaycanda tətbiq edilməlidir. Bu mexanizm hazırda, yəni bir neçə sosial qrup var ki, o məqamlar üzrə uşaqlara ödənişlər edilir və bunlardan biri də məhz 18 yaşına çatmamış fiziki məhdudiyyətli uşaqlardır və digəri valideyni itirmiş uşaqlardır və həmçinin burada üçüncü kateqoriya kimi biz çox uşaqlı ailələri götürürük. Bilərik, hansı ki mövcud qanun vəziliyə görə çox uşaqlı ailələr, 6 və daha çox uşaq olan ailələr hesab olunur. Amma bu çox kiçik bir deyək ki, əhatəliliyə malikdir. Yəni 2018-in göstəricilərinə baxsaq, cəmi 77 milyon səhv etmirəmsə, uşaq pulu ödənilibdir müxtəlif kateqoriyalar üzrə. Bütövlükdə, yəni universal uşaq pulunun tətbiqinə ehtiyac vardır. Uşaq pulu dünya təcrübəsində göstərir ki, yəni hətta inkişaf etmiş ölkələrdə belə tətbiq olunan mexanizmlərdən biridir və bu sadəcə, yəni demografik siyasətlə əlaqələndirilməməlidir. Mən Azərbaycanda ümumiyyətlə sosial və demografik siyasətin deyək ki, kombinasiyası fonunda uşaq pulu mexanizminin formalaşmasının tərəfdarıyam. Amma bir sıra hallarda yəni iddia edilir ki, demografik problem yoxdur bizdə və bu səbəbdən də uşaq pulu verilmir. Bu fikirlər tamamilə yanlış fikirlərdir. Demografik problem var. Əgər biz 95-ci ilə 90-cı illərinə müqayisə aparmış olsaq, əhalinin artım sürəti kəskin azalıbdır. Bunu hər kəs görür. Ailələr artıq bir uşaqlı, iki uşaqlı ailələr deyək ki, formasında, standartında formalaşırlar və eyni zamanda bu məqamda onu da qeyd etmək istəyirəm ki, çoxuşaqlı ailələrlə bağlı standartların da dəyişməsinə ehtiyac vardır. Artıq yəni indiki dövrdə Azərbaycanda 6 və daha çox uşağın olması çox yəni qeyri-adi bir hadisədir. Yəni çox az hallarda bu müşahidə olunur. Ona görə də bu indikatorun, bu meyarın özünün 3-ə endirilməsi daha yaxşı olar ki, bundan yararlanma imkanı genişlənə bilər. Eyni zamanda da nəzərə almaq lazımdır ki, uşaq pulu insan kapitalına yatırım deməkdir. Yəni keyfiyyətli təhsil və eyni zamanda keyfiyyətli səhiyyə xidmətlərinə çıxış deməkdir. Təbii ki, bunun məbləği, həcmi müzakirə olunandır. Yəni, bugün dövlət büdcəsinin imkanları daxilində müəyyən mexanizmlər tətbiq oluna bilər. Mən təklif edirəm ki, bu differensial əsaslarından formalaşsın. Yəni, birinci uşağa nisbətən daha aşağı, ikinci uşağa daha çox, üçüncü uşağa ondan da çox, yəni prinsipini nəzərə almaqla. Çünki uşaq ailədə uşaqların sayını artıran istiqamətli bir uşaq pulu mexanizmi formalaşdıra bilək. Amma yəni istənilən halda bu mexanizm formalaşmalıdır. O ki qaldı maliyyə məsələsi, yəni bir iqtisadiyyatın leqallaşdırılması büdcəyə kifayət qədər əlavə vəsaitin daxil olmasına gətirib çıxaracaqdır. Bu istiqamətdə konkret addımlar atılarsa əlavə maliyyə mənbələri formalaşacaqdır. İki, Azərbaycanda hələ də 2019-cu ildə qəbul edilmiş sosial paketlər də daxil olmaqla dövlət büdcəsində sosial xərclərin payı 40%-dir. Yəni, nəzərə almaq lazımdır ki, ölkələrdə bu daha çox, yəni beynəlxalq təcrübədə daha çox 70%-in üzərində dəyişir. Yəni, bizim hələ büdcənin imkanları var ki, sosial xərcləri onun strukturunda artıra bilək. Yəni, maliyyə mənbəyi də vardır və bu tətbiq olunmalıdır. İqtisadçı alim, sabiq Maliyyə Naziri Fikrət Yusufov isə bu məsələnin mərhələli şəkildə həllinə tərəfdar olduğunu vurğuluyur. Bu məsələ dediyiniz kimi artıq neçə vaxtı daha bir aktual şəkildə həm mətbuatda, həm demək ki, sosial şəbəkələrdə müzakirə olunur. Bu ciddi bir məsələdir və araşdırmalar göstərir ki, böyük maliyyə vəsaitləri tələb edir. Təbii ki, ilk öncə hər hansı bir qərar qəbul etməmişdən onun maliyyə mənbələri müəyyən olunmalıdır. Təbii ki, bizim dövlətimiz sosial dövlətdir. Dövlət istəyir, heç şübhə yoxdur. Baxın, bu 9 ayda biz ölkə iqtisadiyyatının kölgədən çıxarılması, yəni onun qeyri-leqal hissəsinin kölgədən çıxarılması istiqamətində vergi yükünün azaldılması ilə atdığımız addımlar hesabına 350 milyon manata qədər büdcəyə nəzərdə tutulduğundan artıq vəsaiti toplamağa nail olmuş. Yəni bu 9 ayda əldə olunan nəticələrdir. Və hesab edirəm ki, bu istiqamətdə işlərin davam edəcəyi və edəcək də bu işlər tədbirdə
Və eyni zamanda bu yeni islahatlar hansı ki hədəflənibdir ki, ölkə iqtisadiyyatının daha sürətli inkişafı təmin edilsin, xüsusilə onun qeyri-neft sektorunun inkişafı daha sürətli təmin edilsin, qeyri-legal iqtisadiyyat praktik olaraq legallaşsın. Və bax, bütün bu görülən tədbirlərin fonunda mən hesab edirəm ki, yaxın zamanlarda dövlətimiz bu məsələnin üzərinə gələcək. Çünki bu cəmiyyətin bir sosial tələbidirsə, mütləq buna qayıdılacaqdır. Mən belə hesab edirəm. Və digər tərəfdən də neft ölkələrinin təcrübəsi var, bəlli təcrübə var ki, hər ölkədə müxtəlif yanaşımlar var, ancaq bütövlükdə bu addımlar atılır. Yəni, neft ölkələrində insanlara bu və ya digər formada, xüsusilə də uşaqlara, gənclərə və ya digər formada neft pulları hesabına dəstək verilir. Mən hesab edirəm ki, bizim dövlətimiz buna qayıdacaqdır. Yəqin ki, bir qədər zamana ehtiyac var ki, bu maliyyə mənbələri kifayət qədər dolğun bir şəkildə formalaşsın. Məlumat üçün qeyd edək ki, hazırda ölkəmizdə 17 yaşındakı olan uşaqların sayı 2 milyon 614 min nəfərdir. Bütün uşaqlara ödənilməsi təklif edilən aylıq uşaq pulunun məbləği isə 135 milyon 104 min manat edir. Bu illik 1 milyard 612 milyon manat deməkdir. Bəzi uşaqların müavinət aldığına nəzər alsaq, məbləğ nisbətən aşağı olacaq. Təkliflər əsasən 3 yaşadakı uşaqlar üçün 80 manat, 4 yaşdan məktəbə qədər yaşadakı 50 manat, məktəbli uşaqlar üçün isə aylıq 40 manatdır.